Bu yaz ağzında, bu boz çillədə, Alaç çillədə, Alaçalpoda, Bozayda, Cəmrəli ayında, Ağlar Gülərdə, çillə beçələrdə necə istəyirsinizsə o cür deyin. Novxanıya da yaz ətirli, bahar qoxulu bir hava hakim idi. Elə belə havada, belə ovqatda bahar qoxulu şeir demək keçir könlümdən. Çiçəklər doğulur bu yaz gecəsi. Çiçəklər doğulur bu yaz gecəsi, bu yaz gecəsində sevməyə nə var? Dərsəm güllərini bu gələn yazın, sallanıb yellənsəm budaqlarından, eşitsəm adımı sevən bir qızın, hələ öpülməmiş dodaqlarından bu yaz gecəsində ölməyə nə var? Çiçəklər doğulur bu yaz gecəsi, uzaq xəstəxana otaqlarında, başını dibçəkdən uzadıb baxır, yatan xəstələrin hər birisinə, hələ qorxaq ətri, utancaq ətri, qarışır otağın yad iyisinə, dərman iyisinə, yod iyisinə. Çiçəklər doğulur bu yaz gecəsi, çiçəklər açılır güllə səsinə, güllə açılır. Ağac köynəklərin yaxalığında, sağ-sağ ürəklərin yaxınlığında güllər açılır, güllələr açılır, güllər açılır. Çiçəklər açılır bu yaz gecəsi. Çiçəklər doğulur bu yaz gecəsi. Parisdə, Təbrizdə, həyətimizdə bu yaz gecəsində çiçəkləyəcək. Bəlkə dərdimiz də, həsrətimiz də. Çıxacaq yollara çiçəkli qızlar, nə baxmağa güc var, nə göz yummağa, nə çiçək verməyə bir kimsəmiz var, nə bir kimsəmiz var çiçək ummağa. Dərsəm güllərini bu gələn yazın, sallanıb yellənsəm budaqlarından, eşitsəm adımı sevən bir qızın, hələ öpülməmiş dodaqlarından bu yaz gecəsində sevməyə nə var? Bu yaz gecəsində ölməyə nə var? Ramiz Rövşən.